Tom Səsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam verin, ağab Abdillah Hüseyin aleyhissalamə, qardaşı Babil Həvaiç, Həzrət Əbülfədl Abbas aleyhissalamə. Əssəlamu aleykə, axşamı xeyir olsun ağa. Əssəlamu aleykə, bə Əbdullah, əssəlamu kəsülullah, əssəlamu aleykə, yəbnə Əmir Əlmin və bə Seyyid Ləvəsin, əssəlamu aleykə, yəbnə Fatmi Tezəkənim, əssəlamu aleykə, cəmiyyə xədrətullahi bərəkətdə. Məndən salam olsun İmam Hüseynə, məndən salam olsun Kərbəla ağzında siz qalan Hüseynə, məndən salam olsun Kərbəla ağzında kəsbaşı kəsilmiş Hüseynimə, məndən salam olsun qolları gələn Əbülfəz ağama, məndən salam olsun Həzrəti Abbasa, məndən salam olsun bir gecədə qocalan xanım Zeynəbə, məndən salam olsun körpə Rüqayyə, Səkinəyə Rübaba, məndən salam olsun 6 aylıq oxlanmış Əli Əsğərimə, məndən salam olsun Əkbərimə, məndən salam olsun toy libası qanad dönmüş Cənabı Qasımə, məndən salam olsun Şam əsirlərinə, məndən salam olsun kəsilən başlara, məndən salam olsun Şamı əsir gedən başlara, məndən salam olsun 72 Kərbəla şəhidinə, məndən salam olsun Azərbaycan şəhidlərinə, məndən salam olsun şəhidin Asəfimə. Ağa, çağır ziyarətinə gələk, gələk oradan yaxından salamımızı verək. Ağa, sənə yalvarıram, sənə fəda olum, canına fəda. Ağa, çağır gələk, zavvarın ola, oradan salam verək sənə. Ağa, Allah yollarımız açsın, gələk ağa ziyarətinə, ağa. Bizi çağır ziyarətinə gələk ağa, nə olar ağa? Çağır ziyarətinə gələk bu il ağa. Zavvarın ola qəlbəyimdə ağa, çağır ziyarətinə ağa. Allah ziyarətiniz qəbul etsin, inşallah. Və inşallah bir yaxın zamanda qismət zor gələsə, yaxından salam mələsə, qəbə Abdillah Hüseyin aleyhissalamə. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam verin, ağab Abdillah Hüseyin aleyhissalam, o qardaşı Əbülfədl Abbas aleyhissalama. Salam aleykum, yorulmayasınız. İltiması dua. Assalamu aleykum, ya sahib əz-zaman. Assalamu aleykum, ya xəlifətul rəhman. Assalamu aleykum, ya şərikəl qur'an. Assalamu aleykum, ya qatəl burhan. Assalamu aleykum, ya imam el-insi vəl-can. السلام علیک و علی آبای طاهرین و رحمت الله و برکاته. السلام علیک یا ابا عبدالله و علی الارواح التي حلت بفنائك. علیک منی سلام الله ابدا ما بقیت و بقی الليل و النهار و لا جعله الله لآخر العهد منی لزیارتكم. السلام علی الحسین و علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین و علی دعوت لتمام رئیس Yenna davet السلام علیکم یا صاحب الزمان، السلام علیکم یا صاحب الزمان، السلام علیکم یا صاحب الزمان، الله امام زمان حضور هرچی جنت ترسیدن الله، الله الله زیارتیز قابل اتسین انشاءالله. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam verin, ağabə Abdillah Hüseyin aleyhissalamə, qardaşı Əbülfədl Abbas aleyhissalamə. Salamu aleykum. Və aleykum əssalam. Əssalamu aleykum, ya Əbə Abdillah, və alə l-ərbah illəti həllət bifinaik. Aleykum minni salamullahi əbədə, ma bəqitu və bəqəl leylü və nəhər. Qulə cəlillahu ahirə ləhdim minni bilyarət. Əssalamu alə Hüseyin. وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين سلام olsun üstüne ve Hüseyin sevenlere Hazreti Abbas'a Zeynep Hanım'a Cami Ahl-i Beyt'e Salam aleyküm Ve aleyküm selam Esselamu aleyküm ya Ebu Abdullah ve ala ervahillah Allah'ın aleyküm ve cemiyen salallahu abadah
بقيت بقي ليل ونهار لا جل الله وافر من بجيرك. السلام على الحسين وعلي بن الحسين على أولاد الحسين وعلى أصحاب الحسين. سلام olsun yüz gün dönüm peygamberlərə, salam olsun ömür məşhurlara, salam olsun Kərbəla əsirlərinə, Kərbəla şəhidlərinə, salam olsun qolları qələbələr Əbül Fəzl Abbasın. Allah İmam Zaman ağanın ruhuna təcil etsin inşallah. İmam Zaman ağa gəlsin haqqa dərdi bərbirlərin. Allah hamımızı da hər ilik Kərbəla nəsib eləsin inşallah. Sağ olun, Allah sizdən razı olsun. Allah ziyarəti qəbul etsin inşallah. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam bəyir Nəqab Abdullah Al-Hüseyin aleyhissalam və qardaşı Əbul-Fadr Abbas aleyhissalama. Salamun aleykum, salam aleykə ya Əbə Abdullah və lələr vahilləti həlləti fənayik. Aleykə minni salam və əbəd əmə bəqütü qədiyə leyl və nəhər. Və cələhullah ahirələti minni li ziyarət qədiyə. Əs-salamun aleyhüseyin və aleyhi ibn Hüseyin və əbladır Hüseyin və əhamın. Assalamu alaykum ya Qamar ibn Hashim, assalamu alaykum ya Qabil ibn Abil Fatah, assalamu alaykum ya Rasulullah sallallahu alayhi wa alihi wa sallam, assalamu alaykum ya Amir al-Mu'minin alayhi salam, assalamu alaykum ya Hanım Fatime sallallahu alayha, assalamu alaykum ya Khadija al-Kubra, assalamu alaykum ya Zeynep al-Kubra, assalamu alaykum ya İmam Hasan, assalamu alaykum ya Cemil Şehda ve Rahmetullah ve Barakat, assalamu alaykum 12 imamlar, 124 peygamberler, 14 məsumlar, 5 ali əbalar, assalamu alaykum ya İmam-ı Zaman, assalamu alaykum ya Bədiyyətullah, Davam İmam Zaman ağanın zuhuru ilə bütün aləmi gözlərini nurani eləsin, onun içərisində onun gəlişi ilə hər yer abad olsun inşallah, Məscid-i Əqsa bəqi azad olsun inşallah. İmam Hüseyin ağadan iltiması da istəyirəm və İmam Hüseyin ağadan istəyirəm ki, məni də çağırsın, gəlim Kərbəlaya inşallah, ağamın Şeşbuşə qəbrinə zəvvar olum, tək mən yox, bütün arzusunda olanlar inşallah İmam Hüseyin ağa özü dəvət eləyər, biz də gələr yora inşallah, amin, ya Rəbbəl aləmin, çox zəlun Allah köməkiz olsun. Allah ziyarətiz qabül etsin inşallah. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam verin, Qab Abdullah Al-Hüseyin aleyhissalam və qardaşı Bab Al-Havaiç, Həzrət Əbul-Fadl Abbas aleyhissalamə. Axşamız xeyr olsun, ağam. Əs-salamu aleykə ya Əbə Abdullah və ələl-vahilləti həllət bi finaik. Aleykə minni, salamullah, əbədən ma bəqiyyət və bəqiyyül ləyli və nəhər. Bəla cələhullahu, ahirə vəhdini ziyarət qum. Əs-salamu alə Hüseyin və alə Ali ibn Hüseyin və alə əvladı Hüseyin və alə əshab-ı Hüseyin. Əs-salamu aleyküm ya Qəmər ibn Haşim Əbül Fəzl Abbas. Salam olsun Kərbəla şəhidlərinə, salam olsun Kərbəla aşiqlərinə, salam olsun Bəqidə yetən müqəddəs ruhlara, salam olsun 124 min peyğəmbərə, salam olsun 12 imama. Salam olsun xanım Fatiməti Zəhraya, salam olsun başsız bədənlərə, salam olsun başı nizədə gedən İmam Hüseyinə. Ağa sizə qurban olam, bizi də orada dua edin, bizi də orada yad edin, hintiması duamız var, xəstəmiz var. Ağa özü öcətli Peyğəmbəri bizim xəstələrimizə şəfa versin, cəmi xəstələr bizim də xəstələrimiz onun içində. Cəmi evlad xəstətində olanlara evlad payı versin, mən də onun içində. Sizə xahiş edirəm, orada hintiması dua yalvarıram, dua edin, sağ olun, Allah var eləsin sizə. Allah ziyarətiz qabul etsin inşallah və inşallah biz nəyib ziyarəlik yerizə və dəyədərik sizlər üçün. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam verin, Qab Abdullah Al-Hüseyin aleyhissalam və qardaşı Əbul-Fadl Abbas aleyhissalama. Əs-salamu aleykə ya Əbi Abdullah, əs-salamu aleykə ya İbn Rəsulullah, əs-salamu aleykə Əl-Hüseyin, السلام عليك علي بن الحسين، السلام عليك أولاد الحسين، السلام عليك أصحاب الحسين، السلام عليك يا قمر بن هاشم، أبو الفضل عباس ابن أمير المؤمنين، يا حسين سنة أن veririm benim Zehra salamın Ali Han'ın hatırına. Bizim bir meşgulüşümüz çıkıp ortalığa, onun hallini bizi yaradan Allah'tan isteyesin. Sənə an verirəm o qıdağında yatan körpə balacı Əli Əskər əleyhissalamın daha tökülən qanı hörmətinə, Əli Əkbər əleyhissalamın doğranan bədənində sənə an verirəm.
Allah ziyarətiniz qabul etsin inşallah. Salamun aleykum. Sessiz Kerbalay Muhalladan paxş olur. Buyurun salam verin Ağabey Abdullah Hüseyin aleyhisselam ve kardeşi Kamer bin Haşim Abul Fadl Abbas aleyhisselama. Allahümme salli ala Fatimata ve abiha ve ba'liha ve baniha ve sirril mustavda'i fiha bi'adad ma ihata bihi ilmuk. Esselamu aleyke ya Aba Abdullah ve ala al-arwah leti حلت بثنائك عليك مني سلام الله أبدا ما بقي وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتك السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا الفضل عباس السلام عليك يا باب الحوائج السلام عليك يا أئمي أطهار السلام عليكم ورحمة الله وبركاته جميعا أهل البيت ورحمة الله وبركاته اللهم عجل وليك الفرج اللهم اجعل واجب أمورنا خيرا يا الله يا رحمن يا رحيم يا مقلب القلوب ثبت قلوبنا على دينك لا سنة أمر في إزتنا جلالنا إلى سنة الإسلام حزرة بالفضل فوق عليه السلام حزرة أكرام təcil ilə bizləri də əvvəli şəkildə zuhura hazır olanlardan qərar ver. Dünya ahirət əhl-i bütün ziyarət və şəfaətimizin nəzərdə tutulur. Gəldiyiniz olan xadətlər. Allah ziyarətiniz qəbul etsin inşallah. Salamun aleykum. Səhsiz Kərbəlay Muhalladan paxş olur. Buyurun, salam verin Ağabey Abdullah Hüseyin aleyhisselam və qardaşı Abul Fadl Abbas aleyhisselamə. Esselamu aleyküm ya İmam Hüseyin. Esselamu aleyküm ya 12 imamlar. Ağa sen paxşıva dönün. Orada mən yoldaşıma, evladıma dua elə. Sen paxşıva dönün ağa. Ağa çağır gəlim ziyarət və Kərbəla. Kurban olun türbəti və Kərbəla. Paxşıva dönün. Türbətüvə, Kərbələ, çağır gəlim ziyarətə, qurban olum sizə, qurban olum 12 mama, qurban olum Kərbələ şəhətlərinə, qurban olum Kərbələ əsirlərinə. Allah özü hamımıza kömək olsun, hamıya kömək olsun. Kərbələ əsirləri, Kərbələ şəhətləri, hamıza qurban olun, canım qurban hamıza. Qurban olum sizin hamınıza, başınıza dönərəm. Allah ziyarətiniz qəbul etsin inşallah. Salamun aleykum. Səhsiz Kərbəlay Muhallədən paxş olur. Buyurun, salam verin Ağabey Abdullah Hüseyin aleyhisselam və qardaşı Babəl Havaic, Həzrət Əbul Fəzl Abbas aleyhisselamə. Salam. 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 Esselamu aleyküm ya Ebu Abdullah. Salam olsun hanım Zeynep'e. Salam olsun hanım Fatimiye. Salam olsun hanım Rüqeyye'ye. Salam ağa. Nenem hastadır. Ona sağlamlık duası Allah'tan şefa isterim. O gün olsun Kərbəlaya gələk. Allah ziyarətiniz qəbul etsin inşallah və inşallah İmam Hüseynin xatirinə xəstəyiz ey oğul və bu yaxın zamanda gələsə yaxından salam verəsə Ağabey Abdullah Hüseyin aleyhisselamə. Salamun aleykum. Səhsiz Kərbəlayı Muhallədən paxş olur. Buyurun, salam verin Ağabey Abdullah Hüseyin aleyhisselamə. Özür dilərik, səsləri qat oldu. Salamun aleykum. Səhsiz Kərbəlayı Muhallədən paxş olur. Buyurun, salam verin Ağabey Abdullah Hüseyin aleyhisselamə. Qardaşı Əbul Fəzl Abbas aleyhisselamə.
السلام عليكم ساسيس كربلاء محلادان بخشولر بيرون سلام معنا غابة عبد الله الحسين عليه السلام وقرداشة والفضل عباس عليه السلام. السلام عليكم آقا. وعليكم السلام. السلام olsun Hüseyin ağama salam olsun. Əli Əsgər ağama salam olsun. Əli Əkbər ağama salam olsun. Qolsuz ağama Vəlfəzə salam olsun. Sahibə zaman ağama. Ya Hüseyin ağam istə bizim yaradanımızdan bütün sənin hacət istəyənlərin hacətin istə bizi yaradanımızdan. Ya Allah səni and verirəm orada yatan şəhid övliyaların əhli beytin xatirinə. Bizim müşkül işlərimizin həlcətin ver, nə olar, yalvarıram sənə Allah. Ya Hüseyin ağam, sənə an verirəm, yenə də şəhid balaların xatirinə, anı Zəhra salamla Leyhanın xatirinə. Bizim İrəli balamızın imtihanı yaxınlaşır. Onun tezdiz onun tərəfindən sevindirmə onun valideynlərin. Ya Hüseyin ağam, ya Hüseyin ağam, sənə an verirəm. Əhl ayağımın xatirinə ki, gözlərim qurban sənə, bizi hacət, bizi zəvvar elə, nə olar, yalvarıram sənə bütün istəyənlərə, sənin aşiqləri zəvvar elə. Əssalamu aleykum və rəhmətullah və bərəkatu, sağ ol Allah, ağam sizdən razı olsun. Allah ziyarətiniz qabul etsin, inşallah və inşallah bir yaxın zamanı qismət sor gələsə yaxından salam mələsə qabı Abdullah Hüseyin aleyhissalam. السلام عليكم ساسس كربلاء محلادان بخشولر بيرون سلام بين غاب عبد الله الحسين عليه السلام. السلام عليكم قردش خير. وعليكم السلام. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار فلا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا رسول الله. السلام عليك يا أمير المؤمنين. السلام عليك يا خانم فاطمة زهرا. السلام عليك يا أبا الفضل عباس. السلام عليك يا خانم زينب. السلام عليك يا خانم رقية. السلام عليك يا علي أصفر. السلام عليك يا علي أكبر. السلام عليكم يا أهل بيت النبوة ومعدن الرسالة. السلام عليك يا مولاي يا صاحب الأسر والزمان. السلام عليك يا خليفة الرحمن. السلام عليك يا إمام الإنس والجان. السلام عليك يا شريك القرآن. اللهم أجزي الفرج وسهل المخرج وأهلك أداء. السلام عليكم يا بقية الله. Oh,